çıxış yolu. Xanımlar və cənablar, layihənin aparıcısı Nuranə Gülər. Axşamınız xeyir olsun, xoş gördük sizi, hörmətli tamaşaçılarımız, dəyərli qonaqlarımız, sizin hər birinizi salamlamaq istəyirəm. Bugün çox dəyərli qonaqlarımız var studiyamızda. Mən ilk olaraq Ayşən xanımı salamlamaq istəyirəm. Ayşən xanım bizim dəyərli psixoloqumuzdur, həmçinin çıxış yolunun daimi ekspertlərindəndir. Mən çox hörmətli Vaqif doktoru salamlamaq istəyirəm, tibb bilimləri doktoru və professor. Xoş gəlib səfa gətirib proqramımıza Vaqif doktor, xoş gəlmisiniz və dəyərli Şamil doktoru salamlamaq istəyirəm. Deyirəm, son zamanların inci dişlərinin müəllifidir, xoş gördük və çıxış yolunun daimi ekspertidir. Əhval ruhiyyəniz necədir bilmək istəyirəm. Sizin əhval ruhiyyəniz yaxşı olacaqsa, hal-hazırda evdə qalıb bizə tamaşa edən tamaşaçılarımızın əhval ruhiyyəsi yaxşı olacaq. Buyurun, zəhmət olmasa, doktor. Əlbəttə ki, siz, mən ilk öncə tamaşaçıların hamısını bilirəm ki, televiziya qarşısında oturublar gündəmi əsas. Belə deyək, zəbd eləyən məsələ, bilirsiniz ki, koronavirus məsələsidir. Bununla bağlı bütün insanlar narahatdırlar, narahat olmaqlarına da dəyər. Çünki insan evladının dünyada yenməyəcəyi heç bir elmi potensiala malik olan bir xəstəlik növü yoxdur, mən elə başa düşürəm. Bəziləri istisna olmaqla. Amma əlbəttə ki, bu cür vəziyyət, bir Azərbaycan üçün deyil, bütün dünyada bir pandemiya halında olduğuna görə bütün bizi də, həkimləri də, bütün cəmiyyəti də narahat edir. Burada başda hörmətli prezidentimiz olmaqla, birinci xanım, prezidentimiz Mehriban xanım olmaqla bütün ölkəmizdə apardıqları bu sahədə insanları marifləndirmək və insanları vaxtında müdaxilə edib, vaxtında məktəblərin, universitetlərin bağlanması və insanların çox ölkələrdən tez. Bu bizim üçün həqiqətən sevindirici bir haldır. Sevindirici haldır ki, yəni çünki ona görə də onun nəticəsini biz bugün görməkdəyik və ətraf ölkələrə biz baxdıqda nəyə hiss edirik? Görürük ki, bizim ölkəmizdə bu virusun, bu pandemiyanın inkişafı çox da sürətlə getmir və bunun da nəticəsi ölkəmizdə qabaqcadan aparılan tədbirlərdir. Bu tədbirlərə də kim rəhbərli edir? Bildiyimiz kimi, cənab prezidentin birbaşa tapşırılığı altında aparılan tədbirlər və bizim hörmətli vice prezidentimiz özü bilirsiniz həkimdir. Yəni, bu sahədə mən bilirəm ki, yanaşılan qayğı və insanlara verilən məhdudiyyətlərin zamanında aparılması bizim ölkəmizdə demək olar ki, bu sahəni qabaqcadan cilavlamaq imkanı yaratdı. Və ona görə bugün bizim cəmaat insanlar xaricdə bəzi ölkələrə biz baxırıq, gec aparılan tədbirlər, və ya biraz etinasız yanaşmalar nələrə gətirib, hansı fəsadlara çıxardır. Amma belədir də, bu koronavirus dünyada məlum olmayan bir virus deyildi. Ümumiyyətlə, bizim dünyada hər il keçirmiş olduğumuz virus növü ki var, bu virus növü influenza virusudur. Bu, bizə məlumdur və hər ildə bu qribal viral infeksiyanı insanlar keçirdir. Və bu koronavirus da bizə yad deyil. Amma bu koronavirus demək olar ki, illərdir, 60-cı illərdən məlumdur təbabətə. Amma bunlar insanlarda fəsad törədəcək, xəstəlik törədəcək bir qabiliyyətləri yox idi. Amma 18 il bundan qabaq, bildiyimiz kimi artıq bunun insanlara da keçdiyi və insanlarda da xəstəlik yaratmaq funksiyaları, ölümcül xəstəliklər yaratmaq bir funksiyaları oldu. Və biz bildiyimiz kimi, biz bunu SARS virüsü olaraq tanımladılar. Ebola virüsü olaraq, MERS virüsü olaraq, hansı ki dəvələrdən, quşlardan keçərək və taclı virüs bu. Dediyimiz bu virus növləri korona viruslardırlar. Korona nəyə deyir? Bu taclı deməkdir. Və bu virusların da ümumiyyətlə mikroskopik görüntüsü demək olar ki, günəş saçağında olan
bir saçak kimi yayılan ve ucuları yapışabilecek bir kabiliyette olan bir görüntü de olduğuna göre koronotipine aittir. Ve bu demek değil ki insanlar bu neye göre başladı fesatlar töretmeye. Hatta qabaqki viruslar ki var, hansı ki Ebola'dır və nədir, MERS'dir, SARS'dir. Bu viruslar daha öldürücüdürlər. Amma bunlar zaman zaman keçdikcə artıq bu öldürücülük funksiyaları itdi və mutasiya uğradılar. Bəlkə də bir müddətdən sonra biz insanların da, hazırki dönəmdə yaşayan insanların da orqanizmində bu virusa qarşı bir immunitet yaranacaq, bir dayanıqlılıq yaranacaq. Əlbəttə ki, burada Əslində indi var. Bizim ilk növbədə dikkat edeceğimiz hususiyetler neden var? Yalnız operatif karargahın tövsiyelerine ciddi şekilde riayet edilmektedir. En esası. En esas budur. Ve operatif karargahın tövsiyeleri birbaşa ülke rehberliğinin bu işe nezareti hal hazırda bu dakika bizim ülkemizde aparılan bu hastalığın biz ümumi vəziyyətine baktıkta diğer ülkelerden çok aşağı. Çünkü vaxtında tedbirler görülmeseydi, indiki bu pik nöqtələri çok çətin bir vəziyyətlerde özünü bəli, buna göre həqiqətən sevinmek lazımdır, şükretmek lazımdır. Ve insanlarımıza tövsiyelerimiz olmalıdır. Nedir? Artık bütün dünya səhiyyəsində olduğu kimi tövsiyeler neden ibarətdir? Evden işe çıkmamak, çok vacib meseleler olmadıkça işe çıkmamak. Çünkü bu virüsün yayılma nöqteyi nəzərindən biz baksak hava damcı yolundan daha tez yayılabilir. Tez yayılabilir. İnsanlarla arada olan mesafeni 1 metr yarım 2 metr korumak lazımdır. Biz studiyamızda da hətta divanları da birbirinden mesafədə saxlamışız ki sizler de birbirinizə yaxın olmayasınız. Elbette buna çok dikkat eləmək lazımdır. Bu çok vacib məsələlərdən biridir. İlk növbədə olunacaq tövsiyem bir həkim kimi. Mən dəvət eləmişsiniz. Təşəkkür edirəm. Çünki biz də bir həkim kimi borcumuzdur insanlarımızı cəmiyyətdə marifləndirək və bunu bilək. İlk növbədə birinci evdən çölə çıxmamaq və əlləri sıx-sıx yumaq. Hər tutulacaq bir tutaq ki, qapı rüçqasından tutur, maşının hər hansı bir hissəsindən tutur və yaxud da hər hansı bir yerdən nəsə alır. Həmişə əli steril vəziyyətdə saxlamaq və yumaq lazımdır. İnsanlar öyrəşmişlər, özündən asılı deyil. Bu şuur altı bir refleksdir. Məsələn, özündən asılı deyil. Bir də baxır ki, əlindən burununu qaşır ya dodağın ətrafını toxunur. Şəxsən məndə var. Başa düşürsünüz mü? Bunu riayət eləmək lazımdır ki, çünki ələ olan o virusu üzə gətirmədən, seyili qışaya gətirmədən, onu yaxşıca bir 30 saniyə müddətində yuyaraq, və sabunlu suyla təmizləmək lazımdır ki, çünki virus oradan tamamilə süzülsün, geçsin. Təşəkkür edirəm geniş məlumatınız üçün, doktor. Yenə tamaşaçılarımıza məlumat verəcəksiniz. Sizləri də dinləmək istəyirəm və hörmətli tamaşaçılarımız, həkimimiz də buradadır. Əslində bizim qonaqlarımızın üçü də sizin suallarınızı cavablandıra bilər. Buyurun, telefon nömrəmiz sizin ixtiyarınızdadır. Buyurun. Profesorumuzu qoşulub şamil olub sözlənilməsin. Əslində doğrudan bir statistikaya üzrə biz 6-cı, 7-ci yerdə gedirik ki, vaxtında biz tədbirimizi görmüşük. Bəli. Və qalbı gitsin, əslində bizim bədənimizdə bütün viç infeksiyalarda, virus, bakteriyalar biz hamımız daşıyıcı. Sadəcə bizim immunitetimiz zəifləyəndə hansı bir hüceyrə yaranır və bir üzə verir. Bu koronavirus da, baxın, mən verişdən qabaq, öncə doktordan söhbət edirdim. Bu virusa, koronavirus şəxsən bizim preparatlarda, dezinfeksiya preparatlarında bəlkə bir 9 ildir yazılıb ki, koronavirus 30 saniyə məhv olunur. Sadəcə bu virus indi daha belə aktiv formada yarandığına görə daha qorxulu vəziyyət yaranıb. Əslində, yəni bu, belə deyək, bu ömür boyu var idi. Yəni tanınmış bir tanınmış virusudur. Biz bilirdik, yəni həkimlər olaraq biz bilirdik. Bəlkə sadə adamlar bilmir, amma sadə elm adamları, tibb adamları bilirlər. Bu da biz nəyə gətirir, çıxardır ki, ona gəlib çıxardır ki, bizim insanların immuniteti zəifləyib dünya üzrə. Bizim immunitetimiz, məsələn, Avropa ölkələrinə biraz baxarkən bizim immunitetimiz daha güclüdür. Ona görə biz hardasa təbii qidalanma var. Yəni immunitet zəifdir, ona görə daha aktiv yaranmağa başlayıb. Yəni bu da ona gətirib çıxardıb ki, Kitaydan gəlib, İtaliya cəmatından gəlib, şükür Allaha ki, bizdə hələlik normaldır. Həqiqətə sevinmək lazımdır. O da tədbirimizi görmüşük ona görə.
doğrudur. Və Şamil doktor dedi ki, biz immunitetimizi gücləndirməliyik. Orqanizmimizə sanki bir sədd çəkməliyik. Viruslarla, mikroblarla bizim aramızda bir sədd olmalıdır. Baxın, mən sizə Gold Tray-i təklif edəcəm, əziz tamaşaçılarımız. Bütün apteklərdən soruşa bilərsiniz. Gold Tray-in tərkibini demək istəyirəm sizə. Gold Tray-in tərkibi 4 şəfalı, belə deyim, həyat üçün əhəmiyyətli olan təbii arı südüdür. Cücərmiş buğda yağı, beta karotin və sarımsaq tozu. Hər biri üçün mən demək istəyirəm, baxın, təbii arı südü həyat üçün vacib olan vitaminlər, minerallar, amin turşuları, zülal, karbohidratlar, hormon və fermentlərlə zəngindir. Cücərmiş buğda yağı isə Y vitamininin təbii mənbəyi hesab olunur. Tərkibində sink var və bilirsiniz ki, sink də immun sistemini gücləndirir. Beta karotin A vitamini ilə zəngindir, bu da təbii bir antioksidantdır və daha sonuncu sarımsaq tozudur ki, sarımsaq bilirsiniz ki, təbii antiseptik vasitədir. Bütün mikroblardan, viruslardan bizim orqanizmimizi qorumağa malikdir. Mənim əzizlərim, apteklərdən soruşun, hal-hazır ki, dönəndə biz orqanizmimizi möhkəmləndirməliyik, güclü olmalıyıq. Baxın, həkimlərimiz də, tibb sahəsinin mütəxəssisləri də bizə söyləyirlər ki, immunitetimiz güclü olacaqsa, biz mikroblara və viruslara qalib gələ bilərik. Apteklərdən soruşa bilərsiniz. Ayşən xanım, sizi dinləmək istəyirəm. Bilirəm ki, hazırki dönəmdə evdə qalan, evdə oturan, hal-hazırda bizi izləyən tamaşaçılarımız, bilirəm ki, bir balaca bu karantin dövrü başlayanda bir təlaş oldu insanlarımızın arasında. Evdə necə qalacaq, bu evdə qalmaq nədir? Yəni, bunu anlamaq da olar, çünki bu bizim həyatımızda ilk dəfədir ki, belə bir şeylə rastlaşırıq. Amma son bu 2-3 gün ərzində sanki bir anlayışlılıq yarandı. İnsanlarımızı da mən artıq küçədə çox görmürəm. Küçəyə çıxmayan insanlarımıza dərin-dərin təşəkkür edirəm. Mən çox sevinmişəm bugün işə gələndə. Gördüm, artıq küçələrimiz boşdur. İnsanlarımız bir-birinə anlayış göstərir. Bu çox sevindiricidir. Nə qədər belə olacaqsa, nə qədər biz evdə oturacaqsa, bir o qədər itkilərimiz az olacaq. Və bu dönəmdə psixoloqlara çox ehtiyacımız var. Buyurun. Axşamınız xeyir, mən də salamlayıram hər kəsi. Öncə onu demək istəyirəm ki, gözəl bir ayın bugün ilk günüdür, aprel ayı gəlib. Düşünürəm ki, hər şey bu ayda daha yaxşıya doğru gedəcək. Üzr istəyirəm, sözünüzü kəsmək məcburiyyətindəyəm. Bir el məsəli var, deyir, mart çıxdı, dərd çıxdı. Mart ayı ilə bizim bu dərd belamızı aparsın, apreldən hər şey doğru, yaxşı olsun. İnşallah. Doğrudan da bu dönəmdə, Nuray xanım, doğru qeyd elədiniz, psixologiya, insanların psixologiyası çox önəmlidir. Əslində, insan övladının öyrəşmədiyi bir situasiya yoxdur. Necə ki, deyirsiniz, artıq 2-3 gündür sanki anlayıblar. Yəni, insan övladı yavaş-yavaş zamanla hər şeyə adaptasiya olur. Bir məsələ var ki, düzdür, küçədə insanları az görürük zaman-zaman, amma daha yaxşı olar ki, bunu daha da dərinləşdirsək, yəni biz necə ki, biz fərd olaraq doğuluruq, şəxsiyyət kimi böyüyürük və bu şəxsiyyətlər formalaşıb bir millət əmələ gətiririk və bu biraz millətin bəlası olduğu üçün, nəinki bizim millətin, bir çox millətlərin artıq bəlasına çevrildiyi üçün bu koronavirus və bu pandemiya səviyyəsində olduğu üçün biz millət olaraq artıq hər birimizin öz şəxsiyyətimizin üzərinə nə düşürsə, onu etsək demək olar ki, bütün millətimizi qormuş olacaq və ən önəmli öz yaxınlarımızı, öz sevdiklərimizi qormuş olacaq. Çünki doğrudan da psixoloji tərəfinə baxanda əslində, belə deyim də, insan övladı körpə də, yaşlı da, cavan da, məmur da, fəhlə də, hər kəs bir insandır və hər birinin psixologiyası var. Və doğrudan da biz son dönəmlər o qədər tendensiyalı bir həyat yaşayırdıq ki, qarmaşıq bir həyat, hər gün restoranlar, hər gün istirahət mərkəzləri falan, israfçılıqlar və artıq bu karantinə dözmək bəli, müəyyən qədər insan psixologiyası üçün çətindir. Ancaq nəzər almaq lazımdır ki, biraz belə deyim də, bu çox təəssüf ki, karantin dövrü bitəndən sonra əslində bir psixoloq kimi deyə bilərəm ki, bir növ bu dövr hələ də bir çox psixoloji problemlərin ortaya çıxmadığı və karantin müddətindən sonra problemlərin üzə çıxacağı bir dövr olacaq. Çünki istər-istəməz bu depresiya, yəni psixologiyası güclü olmayan insanların bu dönəmi atlatması o qədər də rahat olmayacaq. Yəni, bu danılmaz bir faktdır. Və ən önəmlisi, həkimlərimiz danışdı orqanizmin immunitetindən. Və burada ən önəmli fakt, mən düşünürəm ki, təbii ki, hər birimizin təbii qidalanmamız, istənilən virusa ya da xəstəliyə qarşı gəlməyimiz üçün orqanizm möhkəm olması ilə bərabər, həm də psixoloji immunitet çox önəmlidir. Yəni, çünki
her bir şey bizim beynimizde kodlaşır ve biz düşüncemizle başlayırıq, düşüncemizle bitiririk, niyetimizle, məqsədimizle. Yani psixologiyamız xüsusilə bu dönemde ayakta tutmağımız ve immunitetini güclü saxlamağımız çok önemli bir faktor. Ve psixoloji immunitetinizi güclendirir ve ben buradan üzümü tuturam bütün Azerbaycan xalqına, elə biz de buradan çağırış edək ki, doğrudan da bu evde qal bir şablon şeklinde yox, həqiqətən də çok vacib olmadığı təqdirde evimizde qalaq, gigiyenik qaydalarımıza riayet eləyək. Çünkü çok kısa bir müddətdə biz bunu atlada bilərik. Ve bu bizden asılıdırsa. Ve biləcəyik ve ona göre de evde qalıb öz yaxınlarımızı qorumaq. Yani nəzər almaq lazımdır ki, illərlə xəstəxanalarda yatan, illərlə evde yatan, aylarla günlərlə çöldə çıxa bilməyən insanlarımız var ve bu danılmaz faktindir. Bu virus tamam var ama hayat özü bir mübarizədir. Ve hayatta biz zaten her gün her şeyle mübarizə aparırıq. Her gün nedense korunuruq. Biz maşın sürürük, maşın sürerken korunuruq. Yemek yiyerek. Yani hiç kim hiç şeyden sığortalamayıp. Düşünürüm ki bu dönemi biz bir olup evimizde kalıp ki yeni kaydalarımızı riayet edip ve həqiqətən de bilirsiniz, mən özüm şəxsən evde kaldıktan sonra bir xanım olarak düşünürüm ki ne güzelmiş insanın özünün özüyle kalması. Yani təfəkkürümüz dərk etmeye başlayır. Bir sirr açım, tamaşaçılarımız eşitmesinler ama bizim evimiz təmizliyə çıkıp mən evde kalanmam. Çok haklısınız həqiqətən de. Bəli, doğru yani, söylüyorum. O kadar əməlli başlı təmizlənib. Dibdən təmizlənib, küncdən bucaqdan təmizlənib, heç ömründə elə təmizlənmirdi. Biz xanımlar səhərdən axşama kimi işin bir praktikası, yəni bişirmək istəyə, arzusunda olduğumuz yeməkləri bişirmək, özümüzə vaxt ayırmaq, oxumaq istədiyimiz kitabları oxumaq, baxmaq istədiyimiz filmlərə baxmaq. Biz əslində insan olaraq, yəni özümüzün özümüzlə qalmağımıza onsuz da ehtiyacımız var idi və bunu da bir fürsət kimi dəyərləndirək deyə düşünürəm. Sizin tövsiyelerinizi yine eşitmək istəyirik, profesör. Elbette ki, ben de fırsatdan istifadə edirəm. Bütün bir həkim kimi, yani insanlarımıza ilk növbədə tövsiyem ondan ibarətdir ki, operativ qərargahın vermiş olduğu bütün təlimləri hamısına heç bir iradsız olarak rəyat eləmək lazımdır. Bu çok vacib şərtdir, yine vurğuluyorum. Çünkü bu şart öyle bir şarttır ki, insanlar birbirinden temastan uzak olacaklar. Aralarındaki mesafe bildiğimiz gibi 1 metre yarım, 2 metreden aşağı olmamalıdır. Çünkü bu virüs yine hava dalında yolundan geçir bilirik. Ve aynı zamanda eller sık sık yuyulmalıdır. Ve xüsusi giyeniye nezaret edilmelidir. Ve operatif karargahın vermiş olduğu bütün təlimatlar da bu yöndedir. Bildiğimiz kimi, yani insanlarımız çok korkular. Bu bütün Azerbaycan için değil, dünyada olan böyle bir pandemik hadisenin korkusudur. Ama o demek değil ki, bütün insanlar bundan zarar görecek ve herkesin hayatı tehlike altına geçecek. Hayır, ama insanlar özünü ne kadar koruyarlarsa, bu hastalıklardan uzak olar. Mesela ben bugün çok maraqlı bir yazı okudum Almanya'dan. Baxıram ki, Almanya'da insanların ölüm faizi ve bu hastalığa tutulma faizi həddən aşağıdır. Burada nedir? İnsanlar küçelere çıkmıyorlar, baxın. Qaydalara uyurlar. Qaydalara riayet edirlər. Qanunlara, qaydalara. Qanunlara riayet edirlər. Biz her zaman Almanları bir millet olarak belə tanımışıq. Bütün qaydalara riayet edən bir xalq. Bu da nəyə getirib çıxardır? Xəstəliklərin itkiləri azdır. Məsələn, bizim ölkəmizdə bu virusla bağlı məsələlər ki ortaya çıxmağa başladı, ölkə rəhbərliyi birbaşa işi öz nəzarət altına götürdü. Bəli. Və ona görə də ki, bax, bizdə hal-hazırda yayılma o qədər güclü deyil və insanlar amma özlərini qorumalıdırlar. Və baxın, bu yaxınlardan cənab prezidentin açmış olduğu koronavirus xəstəxanası çox yüksək təchizata malik olan klinika. Yeni bir klinika. Bəli, yeni klinika. Və bu yeni klinikanın təchizatı hamısı koronavirusunla mübarizə üçün həsr olunmuş bir xəstələrə verilir. Təsəvvür elə, koronavirus keçirmiş bir xəstə bu dəqiqə dünyada iki cür demək bu xəstəliklərinə mübarizə üçün və onların tədqiqatı üçün mübarizə gedir. Nədir? Koronavirusu keçirmiş xəstələr və onların sayı və koronavirusa yaxalanmış olan xəstələri bunlar müqayisə edirlər. Məsələn, koronavirus xəstəsi xəstə keçirib mi? Bunun qanında
doğrudan da antitel yaranıb mı deyə testlər aparılır. Aha. Bu nəyi verir? Bu bizə verir ki, əgər xəstə doğrudan da koronavirus xəstəliyini keçirmiş, qanında bunun antitel varsa, bu ölkədə aparılan səhiyyədə olan bu xəstəliyə yolxuma sayını bilərək və işin prinsiplərini daha düzgün istiqamətdə yönləndirməkdən ibarətdir. Və bir də testlərin aparılması. Artıq bildiyimə görə ölkəmizdə 35 mindən çox test aparılır. Bugünkü məlumata şey görə deyil. Bəli. Belə bir vaxtda, belə bir dövrdə 35 min testin aparılması. Və 35 minin qarşılığında say azdır, yəni əlbəttə onda sayı da azdır. İndi bil bu sevindirici haldır ki, o da say da azdır. Bu sayın az olması nəyə göstərilir? Ölkənin vaxtında bu işə ciddi şəkildə müdaxilə etməsi. Bu insanlarımızdan tövsiyəmiz nədir? Reklamlarımıza ayrılaq. Çox-çox üzr istəyirəm. Sözünüzü kəsdiyimə görə qayıdacağıq reklamlardan sonra. Hər hansı məsuliyyətsizlikdən bir insan yoluxanda, siz bilirsiniz bir koronaviruslu xəstəyə xidmət üçün neçə tibb personalı lazımdır? Ölkə başçımıza öz minnətdarlığımı bildirirəm ki, vaxtında qabaqlayıcı tədbirlər həyata keçirdilər. Bu maskaların, gigiyenik məhsulların qiymətini qaldıran, belə məqamlardan qazanc əldə eləmək istəyən hətta cənab prezident onlara yaxşı ad dedi, möhtəkirlər. Özünüzdə hansısa bir simptomu gördüyünüz zaman çəkinməyin müraciət eləməyə həkimə. Çünki bəlkə heç siz koronavirus deyilsiniz. Gəlin, dövlət nə qadağa qoyub və xüsusi rejimdə nə deyilirsə edək. Çıxmayın ki, bu dərd, bu bəla tezliklə bizdə qurtarsın. O biri digər ölkələr kimi Azərbaycanda sürətlə yoluxanların sayı artmasın. Biraz öncə dediyim kimi, mən artıq sevinirəm. Doğrudan da insanlarımız artıq anlayış göstərirlər. Çox sağ olun anlayış göstərdiyiniz üçün. Bir-birimizi qorumaq, bir-birimizi əzizləmək, bir-birimizin qayğısına qalmaq, bir-birimizin hətta evdə başına sığal çəkmək, hətta dünənə qədər evdə bir-birimizə can demirdiksə, bugün gəlin, bax bunun qarşılığında bir-birimizə can deyək. Can demək istəməyən də bir-birinə can desin. Heç olmasa bu 20 günü evdə qalanlar da bir mehribançılıqla qalsınlar. İnandırım sizi, nə qədər insan pozitiv olarsa, nə qədər ruh yüksəkliyi olarsa, nə qədər həyata nikbin baxarsa, bir o qədər xəstəliklər də, problemlər də ondan uzaqda qalar. Profesor, sizin sözünüz yarımçıq qalmışdı. Buyurun. Belədir, insanlar kimsə bu xəstəlikdən sığortalanmamışdır. Düzdür. Və ona görə də, amma bu aparılan tədqiqatlar, elmi araşdırmalar və ümumi prinsiplərə dayanan araşdırmalara biz baxırıq və burada nələr göstərir? Əlbəttə ki, burada yaş faktoru Yaş faktoru çox vacib məsələdir. Aha. Məsələn, 65 yaşın üstündə olan insanlarda yanaşı gedən xəstəliklər təzyiqdir, ondan sonra şəkərli diabetdir, ondan sonra digər hər hansı bir immunitetin aşağı düşməsinə səbəb olan xəstəliklərdir. Bunlar yanaşı xəstəliklər bir yerdə olduğu sürəcə bu cür xəstələrə də təmasda olurursa, biz də onları yoluxduruqsa, biz yaşlı insanları, onlar bu vəziyyətdən çıxa bilmirlər. Çətin olur, çünki orqanizm bu müqaviməti qarşılaya bilmir. Çünki hansı ki virus ağciyərə getdiyimiz zaman elə reseptorlara toxunur ki, o reseptorlar yaşlı insanlarda daha tez özünə cəlb eləyə bilir. Və ona görə də burada diqqətli olmaq lazımdır ki, biz ilk növbədə özümüz də sığortalanmamışıq. Bəli. Bu xəstəliyi keçirdir, amma yaşlı insanları mütləq qorumaq lazımdır. Qoruyub necə edək? Necə qorumaq lazımdır? Yaşlı insanlar birinci gördüyünüz kimi ilk öncə 65 yaşdan yuxarıda olan insanların sokağa çıxmaq, yəni küçəyə çıxmaq yasağı oldu. Bəli. Onlar alış-verişə getməsinlər, qohumları onlara alış-verişlərini təmin eləsin və bildiyimiz kimi artıq dövlətimiz xüsusi insanlar ayırmışdılar ki, bu evdə qalan təminatı Bəli, az olan tək və tək insanlara bu cür köməkliklər göstərsinlər. Bunlar elə belə bir şeylər deyil. Bu bəla nəinki Azərbaycanımızın bütün dünyada insanların başının üstündən keçib gedəcək. Niyə? Çünki insanlara İnsanlar bu xəstəliyə yoluxulursa, elə bir bu xəstələrdən %80-i
80'i sağalır. Sağalır. Ama yüzde kalan 20'si. Faizdeki var yüzde 20 faiz. Bunların yüzden 14 faizi bu hastalığı geçirdiler. Ama tip hekimlerinin nezareti altında ve bunların 4 faizi. Hı-hı. 4 faizi ölüme neticelenebilir. Bunlar kimler olabilir? İmmün sistemi aşağı olan ve kronik hastalık. Kronik bir yok. Bir neçə kronik hastalık bir yerdə olan insanlar. Buna da artık reanimasyon tədbirləri. Mən belə anladım ki profesör siz deyirsiniz ki koronavirusda qorxmaq lazım deyil. Əlbəttə ki yo, bu koronavirus demək deyil ki bütün insanları öldürə bilməz. Bəli. Bu çünki keçdikcə də dünya tədqiqatları da onu göstərir ki koronavirusa yoluxan insanların bədənində, qanında antitel yaranır. Bəli. Və bu onu qoruyucu xüsusiyyəti, indi elmi araşdırmalar nəyin üstündə gedir? Bu yaranmış antitellərdən istifadə edərək, plazmalardan istifadə edərək digər insanların sağlamlığını qoruyub saxlamaq və bunlar çox vacib məsələlərdir. Bu reanimasyon tədbirlər, kəskin reanimasyon tədbirlər bir neçə xəstəliyi və immunitesi aşağı düşmüş insanlarda o tədbirlərə ehtiyac olur. Və bizim ölkəmizdə də əlbəttə ki belə bu cür xəstələrə yetərli qədər hələ ki istifadə olunan xidmətlər var, tibb reanimasyon xidmətlər var. Elə onu demək istirdim ki, cənab prezidentin son vaxtlarda açmış olduğu yeni klinika bu sahədə tam təchizatlı və insanlara yetəri qədər ağırlıqda şey verə bilər. Amma bunu da demək istəyirəm ki, biz düzdür danışırıq. Mən bir həkim kimi tövsiyələrimi verirəm. Bəli. Amma həkim kimi bu sahədə işləyən həkimlərin əməyi bu sahədə danılmazdır. Mən elə başa düşürəm. Günümüzün qəhrəmanı da olurlar. Əlbəttə ki, onlara çox diqqətlə yanaşmaq lazımdır və emosional olaraq onlarla demək biz həkimik. Qarşıdakı insanın psixologiyasını dərk edirik. Amma bu cür sahədə birbaşa təmasda olan həkimləri həmişə qayğısında olmaq və diqqətində olmaq lazımdır. Biz də minnətdarlığımızı bildiririk o həkimlərimizə. Doğrudan da onlar o belə bir söz var, deyir, canlarını fəda edirlər bu dəqiqə. Xəstələrimizin düzdür, sayı azdır xəstələrimizin, amma onların hər biri bizim üçün çox qiymətlidir, çox dəyərlidir və həkimlərimiz də onların başının üstündə dayanıblar. Təşəkkür edirik onlara. Buyurun. Mən demək istəyirəm, məsələn, bizim sahə stomatologiya çox təhlükəli sahədir. Doktor, telefon xəttində tamaşaçı var. İlə siz alo deyin, görək kimdir? Buyurun. Alo. Buyurun. Alo, Cavanşir Məmmədov. Cavanşir Məmmədov. Buyurun, Cavanşir Məmmədov. Buyurun, salam. Xoş gördük sizi, Cavanşir Məmmədov. Axşamınız xeyir. Təşəkkür edirik sizə. İkinci, onu demək istəyirəm. Məsələn, xalqımıza müraciət eləmək istəyirəm. Bəli. Dövlətimizdə, dövlətimizin başçısı da, bütün bir nazirliklər hamısı bizlərimizin sistemində fəaliyyət göstərir. Bizlər xalqımızın sağlamlığının gözünə qalırlar. Bəli. Hamıdan fəaliyyət olması, evdən çıxmaqlar, bütün bir nəzirlik, bunlar evdən bayraq çıxanda, əgər bunları polis və daxili qorumların xidmətçiləri onları aparsalar, qarantin rejiminə salsalar, bunlar 14 gündən 28 gün müddətinə özlərində olmayacaqlar. Bunlar çətin bir vəziyyətdə, yəni xəstəxana təhsilində bunlar yoxlanmadan getirilən qarantin rejimdən qalmalıdır. Bunu başa düşmək lazımdır, ona görə də tutmaq lazımdır. Xoşunuza gələn gündəlik qarantin rejimində qalmalıdır. Doğru deyirsiniz, Cavanşir Məmmədov. Doğru deyirsiniz. Təşəkkür edirəm sizə. Sizə can sağlığı arz edirəm. Nə qədər bölməyə nə var ki? Heç nə. Rahat-rahat evdə istirahət edirik. Bəs salam. Ona görə dövlətimiz də, dövlətimizin rəhbərləri də narahatdırlar. Hazır hər dəqiqə başı müraciət edirlər. Dövlətimizin bütün sistemə etibar tanıb bir ana müraciətində qulaşmaq lazımdır. Dövlət başçı qurumunda müraciətində qulaşmaq lazımdır. Və bir-birimizdə hamımız bir-birimizə tövsiyə eləmək, evdən bayraq çıxmayın. Təşəkkür edirəm sizə, minnətdaram sizə, minnətdaram və elə yerinə düşər, baxın, Cavanşir müəllim də söylədi, bizim ölkəmizin birinci vitse-prezidenti Mehriban xanımın bir müraciəti var. Mən onun müraciətini bugün birinci cümləsindən sonuncu cümləsinə qədər bir 5 dəfə oxumuşam, biraz da təsirləndim. Çox belə bizdən nigarançılıqla, çox belə yanğı ilə yazılıb, bax, bir neçə cümləsini sizin üçün oxumaq istəyirəm, əziz tamaşaçılarım.
Əziz həmvətənlərim, uca Tanrıya dua edirəm ki, bu bəlanı evlərimizdən və ailələrimizdən uzaq etsin. Mən sizə bir övlad, bir həyat yoldaşı, bir ana, bir nənə olaraq müraciət edirəm. Növbəti 20 gün ərzində hamı evdə qalmalıdır. Ailələrinizlə birlikdə xahiş edirəm, vacib zərurət olmadan evlərinizi tərk etməyin. Bir-birinizə qayğı ilə dəstəkləyərək, dözüm və anlayış göstərərək, biz taleyin bizi üzləşdirdiyi bu qorxunç sınaqdan uzaq çıxıb, koronavirus üzərində qələbədən sonraki həyat üçün bir-birimizi qoruya bilərik. Bu qələbə mütləq baş tutacaq. Mən bu qələbəyə inanıram. Özünüzdən müğayət olun. Sizi sevirəm, sizə inanıram. Hər birinizə dualarla sizin mehriban. Bəli, bizim mehriban. Mehriban xanım, təşəkkür edirəm sizə. Nə qədər bizim üçün narahatsız, nə qədər bu sətirlərdən bizim üçün, xalqımız üçün sizin nigarançılığınız hiss olunur. Biz də həm xalqımız üçün, həm dilə sizin üçün də nigaranıq. Allahdan sizə, sizin övladlarınıza, nəvələrinizə yalnız və yalnız can sağlığı diləyirik. Cənab Prezidentimizin dediyi kimi biz birlikdə güclüyük. Sizin dediyiniz kimi, hörmətli bizim birinci vitse prezidentimiz, biz bu sınaqda üzü ağ çıxacaq. Ən az itkilərlə yetər ki, professorumuzu da dediyi kimi, operativ qərargah bizə nəyi deyirsə, birlikdə onu edək. Biz özümüzün həkimi olmalıyıq. Biz həkim, yəni ilk öncə biz özümüzü qorumalıq, həkim olmalıq özümüz üçün. Riayət eləməliyik. Biz siz bu virusdur, bakteri, bu hamısı gəlir, yəni təmizlik insanda yəni vaciblidir. İnşallah ki, bu təmizlik bu virusdan sonra da, görürsünüz, hər bir müəssisəyə gəlsin, dizinfeksiya preparatları var. Yəni, bunlar gələcəkdə də olsa daha yaxşı olar məncə. Düzdür. Yəni, bu tendensiya qalsın da artıq qalacaq. Təmizlik. Yəni, marketlərə gəlsən məsafə saxla özün üçün, yəni yazılar qoyublar. Bu olunsa gələcəkdə məncə daha gözəl olar və biz virusdan artıq qorxmarıq. Bizim sahə, məsələn, bizim sahə çox qorxulu bir sahədir. Biz ağız boşluğunda çalışırıq və ən çox təmasda oluruq. Bizə hərdən bir sual verirlər ki, doktor, siz qorxmursunuz, çalışırsınız bu zamanda bəncə. Deyirəm, yəni mən qorxmuram, ona görə mən buna riayət edirəm və lazım olan preparatlardan da, dizinfeksiya preparatlarından istifadə edirəm ki, insanlar yoluxulmasın. Yəni mən bunu artıq indi yox, bunu həmişə riayət edirəm. Ona görə də o qədər də çəkinmirəm. Düzdür, yəni bəzi nüanslar var ki, onları mən etməliyim daha güclü şəkildə, daha güclü şəkildə dizinfeksiya, sterilizasiya olunmalıdır. Yəni, özümü qorumaq üçün həm pasiyentləri, həm evdəkilərimi. Məsələn, mən öz evdəkilərimi yönləndirmişəm, bağdadılar. Mən qalıram evdə, onu istəsəm, işe gedirəm. Həmasınız az olsun. Mənim işimdir, peşəmdir. Aydındır. Baxın, elə hal-hazırda Daşkəsəndən bizim bir tamaşaçımız Mehman yazıb ki, biz həyətimizə çıxa bilərikmi? Həyətə çıxa bilərlər. Yox, biz bu maska məsələsi, maska özümü qorumaq üçün deyil, digər insanı qorumaq üçündür. Yəni, asqırmaqdan, danışıqdan, tüpüncəkdən, yəni onun üçün qorumaq üçün. Sadəcə, doktor bayaq qeyd edilmişdir, tez-tez əlləri yumalsan, riayət edilir, təmizləyir. Bunlar olunsa, heç bir bakteriyadan qorxmaq lazım deyil. Qalbı ki, hava ilə keçməyi insandan çox yığılan bir yerdə, onda, hə, onda qorxuludur, istəsəsə keçir. Hava dedi, yadıma nə düşdü? Verilişdən öncə o mənim yadımdaydı ki, mütləq canlı efirdə bunu deyim. Mən biraz öncə, verilişdən əvvəl bir eyvanda bir xanımı gördüm. Buradan da digər xanımlarımıza demək istəyirəm. Deməli, bir xanım deyəsən evi toz soranlamışdı. O toz soranın içərisindən ki, çıxır o tozlu belə bir, dörd künc belə bir şey var. Xanımlar daha yaxşı bilir. Onu eyvandan çırpırdı. Onu eyvandan çırpırdı, düzdür, məndən çox uzaq idi. O, haradasa bir 7-ci, 8-ci mərtəbədə idi və aşağıda bir 3-cü, 4-cü mərtəbədə də kimsə evdə uşaq üçün eyvanda belə bir xalça salmışdı. Uşaq orada oynayırdı. Bir 4 mərtəbə ondan yuxarıda idi, o da orada onu çırpırdı. Yəni, çox xahiş eləyirəm. Bax, bu günlər ehtiyatlı olaq. Yəni, bu şeyləri etməyək. Bunu eyvandan siz çırpanda düşünün ki, mən 8-ci mərtəbədəyəm, axı məndən aşağıya 8 mərtəbə var, bir adam bəlkə pəncərəsini açıb ki, təmiz hava gəlsin. Yuxarıdan da sən onu çırpırsan. Çox xahiş edirəm, bir-birimizin qayğısına qalaq, bir-birimizin. Əslində, o durumda yoluxdurma da olar. Bəsləcə. Çünki, məsələn, bu şeylərə baxsaq biz, deməli, yoluxdurma risklərinin içində tozlu bölgələrdə olmaq da çox problemlidir. Məsələn, tozun üstündə virus yaşayır və tozla
bir yerden başka yere geçebilir. Mesela tutaq ki tozunu çırpan bir insan, aha, bu xəstəliyin daşıyıcısıdırsa, hiç özü de bilmir. Bilmədən. O tozda öksürmüş de, hapşırmış da, o ortamda olan tozu da çölə çırpırsa, bu virüsü yaya bilər. Ona görə də çox düzgün buyurmuşsunuz. Ehtiyatlı olmaq lazımdır. Bu və aralar çox diqqətli olaq. Bu nüanslara da diqqət olmaq lazımdır. Çox diqqətli olaq. Ümumiyyətlə, zibilləri qapının ağzına qoymaq, bloklarda qapının ağzına qoymaq. Yəni, və çox-çox tamaşaçılarımızdan üzr istəyirəm. Mən bu ifadəni demək istəmirəm, amma hazırki dönəmdə demək məcburiyyətindəyəm. Küçədə yerə tüpürmək, bu məsələni ümumiyyətlə yığışdırmalıyıq. Olmasın belə bir şey. Buyurun. Çox gözəl bir məsələyə toxundunuz Nuranə xanım. Yəni o tozun tökülməsi yuxarıdan, nəinki tozun. Biz yəni bunu inkar etmək lazım deyil ki, bugün həyat evləri və onların yanında binalarda yaşayan insanlar var ki, hətta evindəki böyük bir paketdəki zibilini belə baxmadan küçəyə, kiminsə həyətinə, kiminsə uşağının ayağının altına atırıq. Və doğrudan da nəinki bu dönəmdə, əslində bu virusun biraz mən bir psixoloq olaraq faydalı tərəflərini bayaq dedim, amma eyni zamanda bu tərəf də demək istəyirəm ki, doğrudan bəlkə də insanlarımız artıq müəyyən qədər özləri ilə qalıb, müəyyən nisbətən daha sakit həyat tərzi keçirdib. O restoranlarda ödədikləri hesabların son qəpiyinə kimi şəklini çəkib paylaşıb. Paylaşımlar zamanı süfrələrində özlərindən daha çox yedikləri qidaları paylaşıb ki, bəlkə də onu paylaşarkən o qidanı alıb uşağına verə bilməyən valideynlər var, doğru, uşaqlar var. Yəni, doğrudan çox belə deyim, absurd bir vəziyyətə gəlib çıxmışdıq. Eyni zamanda bu təmizlik baxımından da. İndi mən keçənlərdə baxdım mediada ki, bu hətta liftlərin indi ayaqla açılır, düymələri ayaqla vurulur. Belə bir şeylər yəni görmüşdük. Yəni indi amma daha biraz insan rahatlayır. Çünki liftə girsən bir spirtin ətri gəlir. Çünki hər kəs girəndə vurur, onu çıxır və bu nə gözəldir. Əslində bu bir növ dayanın, insanlara durun dedik bəzi yanlışlara. Və bir məsələni də qeyd eləmək istəyirəm. Bayaq doktorumuz doğrudan gözəl toxundu bu yaşlı nəsillə bağlı. Çünki bəlkə də bizim içimizdə psixoloji olaraq da, insan faktoru olaraq da ən çox narahat olduğumuz və ən çox narahat olan psixoloji durumu yerində olmayan, bəlkə də ən çox psixoloji dəstəyə ehtiyacı olan məhz yaşlı təbəqədir. Çünki onlar istər-istəməz hava almağa çıxmaq istəyirlər, bir-birlərlə söhbət eləməyə darıxırlar və ancaq bir məsələ var ki, biraz daha yumuşaq baxaq. Çünki onlar, misal üçün, bizim yaş nəsillə birlikdə bəlkə də daha çox səbirlidirlər və daha çox dözümlüdürlər, daha çox evdə qala bilərlər. Nəinki bizim kimi bu dinamik həyatı keçirən insanlar üçün bəlkə daha çətindir deyə düşünürəm. Biz onların yanında olmalıyıq. Əslində, biz nəslin nümayəndələri evimizdə olsaq, məsələn, bir babanın oğlu, nəvəsi, gəlini daim evində olsa, onun qayğısına qalsa, o da yəqin ki, darıxmaz deyə düşünürəm. Bir də nəinki yaşlı nəsil, mən bu məsələni mütləq vurgulamaq istəyirəm. Çünki bütün insanların, bayaq çox doğru qeyd elədiniz, doğrudan da bir təlaşı var. Necə olacaq? Hər kəs bir-birinə bu sualı verir. Necə olacaq? Bunun sonu nə olacaq? Və bir narahatlıq var hər kəsin içində. Bir psixoloji depressiya var. Hər kəs çox narahatdır bundan. Nəinki yaşlı nəsil, bura orta nəsil və daha güclü insanlar da aiddir. Və mən bildirmək istəyirəm ki, ən yaxşısı bugün mediamızda çox təəssüf ki, rəsmi məlumatlardan da kənar, həddindən artıq qeyri-rəsmi, insanları təlaşa salan məlumatlar toplusu çox yer alır. Bəli. Və yaxşı olar ki, biz bu məsələni bildik, bu virus var, gün ərzində bir dəfə, iki dəfə statistikaya baxdıq, maraqlandıq, kifayətdir. Rəsmi kifayətdir. Yəni, həddindən artıq bu medianın hər paylaşdığı, hər doğru, kəs, yəni bu psixologiyamızı qorumaq üçün bu dezinformasiyalardan uzaq durmağımız təşəkkür lazımdır. Təşəkkür edirəm. Və bu arada, baxın, bizim psixoloqumuzun da dediyi kimi, gəlin etiraf edək ki, son dönəmlər bir balaca agresiv olmuşuq, bir balaca əsəbi olmuşuq. Yəni, sizin dediyiniz kimi bu məlumatları da çox oxuyuruq, biraz da yuxumuz qaçıb, biraz da əsəb gərginliyimiz var. Baxın, mən sizə Central B-ni təklif edəcəm. Central B-nin tərkibi 3 çiçəkdən ibarətdir. Hansı çiçəklərdir? Üçü də şəfalı bitkidir. Pişik otu, yemşan çiçəyi, çərxı fələk çiçəyi, üçü də çiçəkdir. Əgər gecələr yuxuya gedə bilmirsinizsə, yuxu pozulluğunuz varsa, Central B sizin yuxunuzu normaya salacaq. Əgər daim stres içərisindəsinizsə, stresi yavaşladacaq. Siz artıq sakit olacaqsınız. Son vaxtlar çox əsəbisiz,
evdə qalıb evdəki adamlarla da özünüzü əsəb aparırsınız. Baxın, Central B qəbul etsəniz, siz artıq evdəkilərlə də ünsiyyətiniz tamamilə rahatlaşacaq, əsəbiniz yatacaq və əsəb gərginliyi olanda ürəkdə bir narahatlıq yaranır. Sizin dediyiniz sual, bu koronavirusun sonu necə olacaq, nə olacaq, sabah nə olacaq, bir həftədən sonra nə olacaq? Bunları düşündükcə bir ürəyimizdə narahatlıq yaranır. Central B, bax bu narahatlığınızı da sizin götürəcək. Bir sözlə, apteklərdən soruşun, bu aralar Central B-dən istifadə edin, 100% təbiidir və sizi rahatladacaq. Yuxu normaya düşəndən sonra özünüz də normal olacaqsınız. Və bizim bir tamaşaçımız Lənkəranın limandan yazıb. Liman qəsəbədir, səhv etmirəmsə Lənkəranda. Hə? Deməli, atamın deyir 58 yaşı var, asma xəstəliyindən əziyyət çəkir. Mən çox onun üçün narahatam. Ən çox o pasiyentlər də yoluxur. Onda onu qorumaq lazımdır. Yəni, mütləq şəkildə, yəni, asmatiklər daha çox yoluxma, bu, yəni, belə deyək, faizi var. Meyillidirlər. Meyillidirlər, daha çox meyillidirlər. Yəni, yuxarı tənəffüs üzvlərinin xəstəliyi, xroniki xəstəliyi olanlar daha çox meyillidirlər. O insanları qorumaq lazımdır. Mütləq şəkildə. Yəni, evdə hətta insanlar varsa ki, çölə çıxıb daxili olur, yəni, onlardan uzaq olması daha yaxşı olar. Elə COVID-19... Bu tərcümə olub gələndə şiddətli respirator tənəfüs çatışmamazlığı deməkdir. Şiddətli. Bunun tərcüməsi bizim Azərbaycan dilinə şiddətli respirator tənəfüs çatışmamazlığı deməkdir. Bu da, məsələn, əlbəttə ki, bu asmatik olan insanlardır. Hamısı qorxmasınlar ki, belədir. Onlar daha da bu işə həssasdırlar və biraz özlərini daha çox qorumalıdır. Amma əsas başda gələn faktor immun sistemi yüksək olacaq. Belədir, indi bizə qulaq asan yaşlı nəsil insanlar da var. Onlar qorxmasınlar ki, biz 75 yaşında adamlar... Qətiyyən, özünü qoruyandan sonra nə olacaq? Xeyr, mütləq özlərini qorusunlar. Bu aralar güclü qidalanma, immun sistemini yüksək tutacaqlar, morallarını yüksək tutacaqlar, əhvallarını, ruhiyyəni yüksək tutacaqlar və eyni zamanda yuxu rejiminə diqqət edəcəklər. Ən əsası. Səhərdən axşamı televizorun qabağında gözlərini zillib yuxusunu pozmayacaqlar. Əgər televizorda dezinformasiya demirəm də, hər dəfə açılar, bu dəqiqə çox şeylər var. Saytlar var, amma proqramlar da çoxdur. Telefonlar da var. Elə xarici proqramlar var ki, hərəsi bir şeylər yayır. İnsanlar o proqramları da tez-tez izləyib, qorxurlar, yuxuları qaçırlar. Gündə bir neçə dəfə rəsmi mənbələrdən, operativ qərargahı izləyir, operativ qərargahın verdiyi təfsirlərə uyumaq lazımdır. Bildiyimiz kimi kəskin rejimdir. Bu rejimdə mütləq rəayət olunmalıdır. Nədir? Yenə təkrarlayaq. İnsanlar baxır bizə. Bu zarafat deyil. Bu virusdan qorunmamızın səbəblərindən birincisi insanların təması azaltmaq, xüsusi gigiyenanı təmizliyə rəayət eləmək, diqqət əli tez-tez yumaq və nəyə vurdursa yuyacaqlar, arada 1-2 metr məsafə tutacaqlar. Belə deyib də, bax, biz işdən evə gedirik, evdəki yaşlılarımızla da biraz aralı. Hətta əgər imkan daxilində buradan gedəndə ayaqqabılarını çıxardıb, evə deyil, çöldə çıxarıb getirmələri daha uyğun olar ki, bunlar bu infeksiyanı aparmasınlar. Qoruyaq. Çünki müəyyənləşdirilmiş ki, bu virus elə bir virusdur ki, müxtəlif yerlərdə, dəridə bir neçə gün yaşayır, dəmirin üstündə nə qədər, bunlar hamısı müəyyənləşdirilir. Tez ölən bir virus deyil. Amma biz tutaq ki, virusu əlimiz yuduğumuz zaman bu virus ölmür. O, su ilə kanalizasiya axır gedir. Axır gedir. Amma spirtlə biz əlimizi 98 spirtlə vurduğumuz, yuduğumuz zaman o spirt virusun üstündə olan, deməli, proteindir özü. O, yağ təbəqəsini məhv edir və öz-özünü büzüşüb ölməsinə səbəb gətirir. Ona görə, məsələn, spirtdən istifadə etmək və dezinfektan maddələrdən istifadə etmək lazımdır. Düzgün faizli spirtdən gedir. Çoxsa indi su qatırlar spirtlərə satılır. Yəni, mən hətta özüm də görmüşəm müəssisələrdə. Görmüşəm, yəni, inirəm, baxıram, yəni, bundan spirt isə... Yox, faizi aşağı olsa onun bir effekti ola bilməz. Söhbət 95-96. Profesorumuz söylədi ki, bu çox vacib məsələdir. Bizim yaşlılarımız qidalarına daha yaxşı fikir verməlidirlər. Mən sizə söyləyim, baxın, Azərbaycanımızın dilbər güşəsi olan Şəkinin Baş Küngüt kəndində artıq 45 ildir ki, bir bal, bir arıçılıq təsərrüfatı var, Qinyət oğulları. 100% təbii baldır. Mən özüm və ailəm
uzun illərdir ki, bal alanda yalnız və yalnız qınyət oğulları balından alırıq, istifadə edirik. Çünki bu təbii baldır. Yerini də gedib görmüşəm. Həqiqətən Şəkinin Baş Küngüt kəndi dünyanın elə bilin ki, bir cənnət güşəsidir. Arı pətəkləri də birbaşa, bax, bu çəmənlərdədir. Siz də alın, istifadə edin. Səhərlər yuxudan oyananda immuniteti gücləndirmək üçün, bədəni, orqanizmi gücləndirmək üçün, bax, elə qınyət oğulları balından bir çay qaşığı ilıq suda, bir balaca da zəncəfil də əlavə eləsəniz, bir balaca da sarı kök də əlavə eləsəniz, əla olar. İçin, səhərinizi bax elə bununla açın, hörmətli analar, atalar, nənələr, babalar, elə hamımız. Bu aralar biz güclü olmalıyıq, bu virusa qarşı, bu virusa qalib gəlmək üçün yalnız və yalnız evdə qalmalıyıq, istirahətimizə baxmalıyıq, bir-birimizlə can deyib can eşitməliyik və imkan daxilində küçəyə çıxmamalıyıq. Küçədə nə işimiz var indi bizim? İndi bizim küçədə heç bir işimiz yoxdur. Küçəyə ancaq onun üçün gedərik ki, ya yemək almağa, çörək almağa. Bir tamaşaçımız zəng edib ki, həyat yoldaşımın gözündə bir xəstəlik var. Sabah onun iynəsinin vurulmağıdır. Hansı rayondan zəng eləmişdilər? Bakı şəhərinə biz sabah gedə bilərikmi? Əlbəttə gedə bilərsiniz. Siz axı hansısa bir xəstəliklə bağlı gedirsiniz. Bəli, siz gedəcəksiniz. Əgər sizdən soruşsalar ki, siz hara gedirsiniz, sözsüz ki, siz bəlli olaraq əlinizdə yəqin ki, xəstəlik kağızınız var. O kağızı təqdim edəcəksiniz və kimin hansısa bir xroniki xəstəliyi varsa, onunla bağlı mütləq xroniki xəstəliklərimizi biz kənara qoya bilmərikmi? Bir də bir tamaşaçımız yazıb, Tovuz rayonundan yazıblar ki, biz həyətimizi nə ilə özümüz şəxsən, öz həyətimizi nə ilə bilərik, nə ilə təmizləyə bilərik, nə ilə dezinfeksiya edə bilərik. Yəni özümüz də özümüz. Aydın məsələdir. Bu dəqiqə ən belə deyək, həyət bacada bu həmişə də tapılan və xlor tərkibli maddələr var ki, onlardan dezinfektan maddə əlbəttə dezinfektan maddələrdir. Onları alıb onlarla həyət bacanı da təmizləyə bilər. Amma mənim məsləhətim nədir? Mənim əsas məsləhətim nədən olar? Mənim əsas məsləhətim nədir? Nədir? Ondan ibarətdir ki, o həyət bacanı dezinfeksiya etməkdən də əsas, birbaşa təmasda olduğu nöqtələri, qapının, qapıların açarlarıdır, xüsusilə açarlardır, maşının açarlarıdır, qapının açarlarıdır, telefonlardır. Bunlar həmişə dezinfeksiya olunmalıdır. Həyətdəki dezinfeksiyalar bunun ikinci dərəcəsinə keçir. Bunlar olunandan sonra vaxtı çatarsa, dezinfektan maddələri çatarsa, bir həyətini də eləyə bilər. Əsas məsələ birbaşa əlin təmasda olduğu yerdir. İnsandır, xanımdır, zəng edib ki, mən özüm şəxsən həyətimi təmizləmək istəyirəm. Yəni, sanspesiyanca mərkəzləri var, yəni hər bir rayonda da kəndlərdir. Onsuz da eləyirlər. Gördük yəni, Respublikamızda yollar, asfaltlar, xüsusi yerlər necə yuyuldu, təmizləndi dezinfektan maddələrlə. Bunlar da vacib məsələlərdən biri. Amma insanların şəxsən özünün eləməsi vacib olan məsələlərdən birisi nədən ibarətdir? Dediyimiz kimi, şəxsi əşyalarını istifadə elədikləri yerləri və eyni zamanda, yenə təkrarlayıram, insanda şuur altı refleksdir, şərti. Bu, özündən asılı deyil. Burunlu, dodağının qırağını, üzün həmişə hərəkətlərini vurmasınlar. Təşəkkür edirəm. Bu, çox vacib məsələlərdən birisidir. Minnətdaram sizə. Profesor, çox sağ olun. Təşəkkür edirəm sizin hər birinizə. Və mənim əzizlərim, artıq proqramımızın sonuna gəldik, çatdıq. Bugünləri çox dəyərli məsləhətlərinizi, tövsiyələrinizi verdiniz tamaşaçılarımıza. Sabah yenə sizinlə bərabər olacaq. Allah amanında özünüzü qoruyun. Profesorumuzun dediyiz... Nə olacaq? Şuar şəkilində küçələrə çıxmırıq. Bəssalam. Operativ qərargahın verdiyi bütün vədləri yerinə yetirmək məcburiyyətindəyik. Sağ olmasın. Bəssalam. Bəssalam. Təşəkkür edirəm. Minnətdaram. Allah amanında özünüzü qoruyun.